Baxmayaraq ki, dördüncü yerdə bitirmişik, amma biz bir çempionda başlamamışdan başqa fikirlərimiz vardı. Birinci yerdə gözəl nəticə ilə bitirmək istəyirdik. Ancaq yenə də əsas məqsəd altılığa düşmək idi. Zədələr oldu, ona görə də biz məqsədimizə çata bilmədik, amma pis olmağa dəyməz. Çünki artıq ikinci dövrədə zədələr sağalıb və inşallah yaxşı olacaq. Və biz çempionata başlamamışdan təlim məşq oldu. Təlim məşqə ilə belə şərait yaratdığına görə biz Məhərrəm müəllimə, klubun prezidenti Məhərrəm müəllimə, klubun kapitanı kimi uşaqlar adından dərin təşəkkürümü bildirirəm və sağ olsun ki, bizə bu şərait yaradı. İnşallah biz final oyunlarında güclü hazırlaşacağıq və kubok oyunları başlayır. İnşallah orada da öz gücümüzü göstərəcəyik. Komanda hamısı özünə inanır, uşaqlar hamısı yaxşı vəziyyətdədir. Hədiyə verək hamı. Bildiyiniz kimi biz keçən il Balca Meydançada U13 liqasında oynuyordu. Bu il isə biz U14 liqasında komanda olaraq böyük meydançaya gəlmişik. Düzdür, böyük meydançada oynamağımız daha da çətin olmadı bizim üçün. Çünki biz artıq 13 liqanın ortalarından başlayaraq özümüzdən bir yaş böyüklərlə, yəni U14 liqasının uşaqlarından biz oyunlar oynayırdıq. Bizim üçün mövsüm o qədər də pis keçmədi. Dördüncü yerdə bitirməyimizə baxmayaraq enişli çıxışlı bir mövsüm keçirdik. Zədələrimiz çox oldu bu mövsümdə. Bəlkə də buna görə elə dördüncü yerə kifayətləndik bu ili. Komanda əhval-ruhiyyə yaxşıdır. Dördüncü yerdə bitirməyimizə baxmayaraq uşaqlar özümüzdən razıyıq və bilirik ki, inşallah gələn mövsüm, yəni gələn il yaxşı qutaracaq bizim üçün. Yəni, hədəfimiz çempionluqdur. İnşallah bu mövsüm qutaranda 14 liqasını yaxşı nəticəyə, yəni çempionluqla başa vurarıq. Əlbəttə ki, biz kubokda, liqada kimi ciddi yanaşacaq. Bunu biz də kuboku da götürmək istəyirik. Çünki bir dəfə olur, yəni hər oyuncunun kariyerasında bu. Bu kuboku götürmək istəyirik. Yəni bizim üçün nə qədər vacib olduğunu oyunlar başlayana görə bilinəcək. Bildiyiniz kimi biz keçən çox yaxşı nəticə bağışlayırdıq 13 liqasında, balaca meydanda. Amma bəxtimiz, belə deyək, bəxtimiz gətirmədi və dayandırdılar bizi, uduzduq. Amma bu il inşallah klubun bizə verdiyi güvəni biz onlara qaytarmaq istəyirik. Keçən il onlar bizdən ən azı bir kubok gözləyirdilər, amma biz onlara onu verə bilmədik. Amma bu il inşallah onlara iki kuboku da verəcəyik. Bu mövsüm bizə biraz uğursuz başladı. Biz indi birinci, ikinci turlarda biz yaxşı oyun göstərirdik. Amma neftçidən sonra başladı bizdə problemlər, zədə idi, çox problemlər var idi bizdə. Amma inşallah bunu düzəldərik, zədələrimiz düzəldi. İnşallah yaxşı olar gələn mövsümdə. Biz istəyərdik ki, bu gələcəkdə bizdə elit kubok olacaq. Yəni, çempionatımız da davam edir, ikinci tura başlayacaq. Biz istəyərdik çempionluğa ən birinci oynayaq. Çünki keçən il biz birdə gedirdik, heç uduzmamışdıq. Yəni, onun təkrar, təzədən davamını gətirmək istəyərdik. İnşallah buna da nail olarıq. İstəyərdik ki, elit kubokunda birinci yer tutaq. İnşallah Allahın köməyi ilə bunu da qazanarıq.